Salam hörmətli izləyicilər. Dünya futbolu verilişinin növbəti baxışlarına qarşınızdayıq. Həmişəki kimi studiyada mən təşkil edirəm, həmkarım Fərrux Həsənli ilə. Bu dəfə də bizim verilişimizin qonağı var. Bu dəfə verilişimizin qonağı Sport 24 Az saytının redaktoru Mehman Süleymanovdur. Xoş gəlmisiniz Mehman müəllim. Xoş gördük. Mən istəyirəm çox uzatmadan keçək verilişimizə. Üçüncü Azərbaycan çempionatından başlayaq. Bu turda 4-10 keçirildi. Zirək keçdi 1-2, Qəbələ Nefsi 1-2, Sumqayıt Qarabağ 1-1, Kəpəz Sabahil 2-1. Mən deyərdim bu tur gözləmə nəsələrə yadda qaldı. Məsələn, keçlərin səfərdə Zirəyə qalib gəlməyi, bir qədər Sumqayıtın Qarabağ heçsə oynamağı mən gözləmə sayardım. İstəyirəm elə ilk öncə Zirəyə keçlə oyun haqqından başlayaq. Mehmet Sonomov, üç əndə siz oyun haqqında nə deyə bilərsiniz? Əlbəttə, qış fasiləsindən sonra keçlə diqqət mərkəzində də, çünki bu komandada böyük dəyişikliklər baş verir. İlk növbədə heyətlə bağlı, təbii ki, ilk növbədə baş məşqçi ilə bağlı yeni baş məşqçi gəlib Ukraynalı və bir sıra transferlə imza atılıb. Ən əsası odur ki, artıq keçlər bildiyiniz kimi Inter dönəmin adlanan dönəmində transfer qadağası var idi. Artıq qadağa yoxdur və ən fəal klublardan biri olub və komanda qış fasiləsindən sonra düzdür, Sumqayıtla ötən turda məğlubiyyət aldı, amma fikir versək, komanda hər iki səfər oyunundan qalib ayrılıb, yəni Gəncədə 1-0 hesabı qələbə, bu dəfə də Zirəyə qələbə. Düzdür, Gəncədəki Kəpəz üzərində qələbə düşünmək olardı ki, yəni təxminən eyni səviyyəli komandadır, yəni bu gözlənilən bir nəticə saymaq olardı, amma razılaşın ki, mükafatçılar sırasına Avroliqa oynayan Zirəni onun meydanda məğlub etmək hər komandaya nəsib olmur. Bunu adətən lider Qarabağ bacarır və Zirə öz meydanda çox nadir hallarda uçur. Yəni bu bir daha göstərir ki, keçlədə xarakter var. Özü onu da nəzərə alaq ki, keçlə oyun ərzində həm hesabı açan tərəf olub, həm də hesabda önə çıxan tərəf olub. Yəni bu da komandanın göstərdiyi xarakterin, yəni belə deyək, nəticənin təsadüf olmadığını göstərir. Yəni Ukrayna məşqçisinin bu komanda işi görsənir də yəqin ki. Əlbəttə, Ukraynalı məşqçilər ümumiyyətlə tələbkarlığı ilə və ilk növbədə fiziki hazırlığa üstünlük verməsi ilə seçilir. Yəni, bu hələ SSRİ dövründən, onların ən məşhur tanımış mütəxəssisi Valeri Labanovskin dövründən məlumdur. Yəni, onlar oyun nizam hesabına xüsusi üstünlük verirlər və təbii ki, dediyim kimi, fiziki hazırlıq, yəni futbolçular 90 dəqiqə yorulmadan işləməlidirlər. Bu komponentlərdə artıq keçlə oyundan oyuna artım müşahidə olunur. Fərrux, sən nəyə bilə bu oyun barəsində? Ümumiyyətlə, yəni, turun ən gözlənilməz nəticələrlə biri qeydə alındı, keçlə komandasının qələbəsi. Keçlə Inter adıyla, yəni yeni mövsümdə çempionata çox yaxşı başlamışdı. Qələbələri də sıralayırdı. Daha sonra isə artıq məlum hadisələr baş verirdi. İstər futbolçuların cızlandırılması, istər komandanın adının dəyişdirilməsi, bir çox hadisələr yadda qaldı. Ümumiyyətlə, yəni, keçlənin bu qələbəsini mən özüm üçün də yəni gözlənilməz hesab edirəm. Zirə bəlkə də keçlərin hazırki vəziyyətinə görə bir qədər oyuna arxayın çıxmışdı. Ona görə də keçlə komandası onları cızlandırdı. Təbrik edirəm keçlə komandasını. Bu qələbə təsadüf ola bilər, yoxsa ardıcı gələcək növbət oyunlarda? Yox, burada bir amildə nəzərə almalıdır ki, Zirədə itkilər var idi. Yəni, Zirədə məlumdur ki, Qəbələn oyundan sonra itkilər oldu. Onların Afrikalı legioneri Richard Qadzi və Sadio Tonkarı cəzalıdırlar və baş məşqçi Ayxan Abbasov texniki zonada ola bilmir. Yəni, Tonkarının müqayisədə Qadzinin itkisini qeyd eləməliyik. Bu, ən az ona görə ki, komandanın bombardiri və təbii ki, baş məşqçinin texniki zonada olmaması istənilən komanda öz təsirini göstərir. Düzdür, Ayxan Abbasov 90 dəqiqə ərzində tribunalarda aktiv öz yetirmələrinə göstərişi verirdi, amma texniki zonada olmaq komandaya daha əlavə motivasiya verir və Ayxan Abbasov da enerjili, aktiv komandanı kökləyə bilən mütəxəssislərdən, gənc mütəxəssislərdən biridir, dinamikli ilə seçilir. Haradasa bunda təsiri var, indi artıq o cəzalar arxada qalır və Zirə turnir cədvəlinə fikir versək, Sumqayıt çox az fərq qalıb. Halbuki qış fasiləsində bu komandalarınızda 10 xal fərq vardır, indi cəmi 4 xal fərq qalıb. Bu nə deməkdir? Artıq Zirə üçün 3-cü pilləni əldən vermək təhlükəsi var. Məlumdur ki, 3-cü pillə 1-3 medalısı üçün birbaşa Avroliqa gedir. Onu da nəzərə alır ki, Zirə ölkə kubokunda yoxdur, deməli, ancaq çempionatdan keçə bilər. 4-cü yerə düşəndə isə, məlum ki, 4-cü yerdə bizdən gedə bilər və siqə qazana bilər, amma ölkə kubokun nəticəsindən asılıdır. Yəni, burada da Zirə artıq toparlanmalıdır, çünki Sumqayıt haqlayır. Neçə də yavaş-yavaş fərq azaltmaq üzrədir. Fərq hələfə son yoxdursa, deyəcəm. Ümumiyyətlə, bir şey demək istərdim. Qəbələdə baş tutan Qəbələ Zirə oyundan sonra, məlum dalaşdan sonra hər iki komanda üçün ümumiyyətlə ziyandır.
ziyana getirdi. İstər Qəbələ həmin oyundan sonra Səbələ məğlub oldu, daha sonra özəl Neftçiyə məğlub oldu. Zirə də indi yenə yəni outsider Sarı Qəzə bir komandaya məğlub oldu. Kesən oyun xarakterdi. Bəli, xarakterdi. Bu davadalaş məncə onların əksinə gəldi. Bəli, ziyanlı oldu. Neysə ki, Sarı Qəzə bir oyunda Sumqayıt Qarabağ oyunu. Bu oyunda bir-bir hesabı nəticələndi. Sumqayıt ardıcıl 3 oyunda məğlub olmur. 2 qələbə bu oyunda lider Qarabağlı heçsə. Bu oyunda mən deyərdim çox gözəlimin nəticə sayılmalı deyil. Çünki Qarabağ artıq 10 xal irəlidədir. Sumqayıt belə deyək, Ağır Liqada mübarizə aparır və 3-cü liqada mübarizə aparır. Ona görə yəqin ki, Sumqayıtın nəticəsi çox gözəlimin sayılmalı deyil. Sumqayıtın ümumiyyətlə məğlubiyyətsiz seriyasını dediniz. Birinci komanda qış fasiləsindən sonra udurmur. Qarabağla bir yerdə ən yaxşı nəticə göstərən komandadır. Yəni hər iki komandadır ki, məğlub olmayıblar. Top fərqində hətta Sumqayıt Qarabağdan da üstələyir. Və əgər məğlubiyyət seriyasına baxsaq, ümumiyyətlə Sumqayıt xeyli vaxt udurmur. Yəni artıq bu seriya belə deyək, dekabrdan davam eləyir. Yəni ötən il sonundan davam eləyir. Birinci Sumqayıt əsas futbol bayramı idi. Yəqin televiziyadan da izlədiniz. Böyük azarkeş ordusu oyunu izləyirdi. Kənarda nə qədər tamaşaçı var idi. Yəni çox gözəl atmosfer var idi. Bu da mən hesab edirəm ki, Sumqayıta böyük enerji verdi. Futbolda deyirlər 12-ci oyunçu. Mən hesab edirəm ki, Azərbaycan Topaz Premier Liqasında ən əsas 12-ci oyunçu əvvəllər əyalət vurğulanırdı Gəncədə, Qəbələdə. İndi Gəncədə o dərəcə aktiv olmasa belə, amma Sumqayıtda ən əsas 12-ci oyunçu rolunu məhz azarkeşlər oynayır və Sumqayıt həqiqi mənada çox inamlı təsir bağışladı. Baxımlı oyun göstərdi. Təsadüf deyil ki, hesabı açan tərəf oldu Amel Yunanov. Komandanın əsas qolum idi. Yenə Qarabağı cəzalandırdı. O kubokda da keçən sonunda gözəl qol imza atmışdı və Qarabağ bu oyunda məğlubiyyətdən qaçmalı oldu. Son 15 dəqiqədə vurulan qol hesabına artıq fikir versinizsə son 2 ayda Qarabağ ikinci səfər eləyir Sumqayıtda və qələbə özünə həsrət qalmır. Yəni təsadüf adətən bir oyunda olur. Sumqayıt ümumiyyətlə Qarabağla oyunları həmişə maraqlı olunur və mənə görə Qarabağ üçün ən arzulanan rəqiblərdən biri məhz Sumqayıtdır. Yəni Sumqayıt ancaq xoş sözlərlə layiqdir. Mən hesab edirəm ki, məhz bu oyunla, bu çıxışla Avro Kuboklara ən real namizəd olaraq qalır. Qarabağda son oyunlarda çox az qol vurur. Deməli, bütün oyunları bir qolla bitirir. Bu motivasiya ilə bağlıdır, yoxsa komandada həqiqətən qol vurmağa baxımdan çatışmazlığı var? Siz qış fasiləsindən sonra mətbuatda böyük müzakirə olundu ki, yəni komandanın əsas vuran ayağı Dino Dulov bildiyiniz bir Çin klubuna transfer olundu. Ondan sonra yəni necə olacağı maraq doğururdu. Artıq Mahir Mədətova şans verilir. Ramil Şeydayət var bildiyim kimi digər millimizin oyuncusu. Yəni komanda qolunu düzdür. Həmin ki məhsuldarlıq olmasa belə komanda qolunu vurur. Böyük xal fərqi ilə irəlidədir. Yəni komanda ən vacib odur ki transfer etmək xatirinə etmək istəmir. Yəni ona qalsa Qarabağ artıq Azərbaycan brendidir, markasıdır, Avropada tanınır və menecerlər də aktivdirlər ki, belə bir klubda öz oyuncusu olsun. Amma götür-qoy edilir və yəqin ki, mətbuata da açıqlamalardan tanış olarsınız. Rəhbəri əsas transferləri yaya nəzərə tutub. Yay üçün lazımdır. Böyük ehtimalla komanda yenə Çempion Liqasında bizi təmsil edəcək. Məlumdur ki, bu dəfə artıq Çempion Liqasında format dəyişilib. Yəni, çox çətin olacaq qrupa düşmək. Yəni, əvvəlki belə deyək də şərtlər yoxdur. Bu mənada ona görə də Qarabağ əsas diqqətini o heyəti gücləndirməyə yönəlcək. Bu heyət düşünürəm ki, çempion olmağa yetərlidir. Fərux, sən deyə bilərsən? Çox danışmaq istəməzdim Qarabağ Sumqayıt. Sumqayıt özündə yaxşı oynayan bir komandadır və bir daha da onu göstərdi. Qarabağ isə son oyunlarda həqiqətən də mən keçən versiyada vurguladım. Meydançaya çıxır, belə deyək də gəzə-gəzə oynayır və bir top vurur. Ümumiyyətlə, yəni daha çox qış fasiləsindən sonra isə daha belə deyək də mən özümə görə deyim, o qədər deyəm, məzmunlu bir oyun göstərmir. Düzdür, Qafqazın Barcelona'dan bəlir. Ancaq mən bir şey diqqət etmək istəyirdim. Barcelona qısa paslaşmalarla gəlib nə isə axtarmağa çalışır və bunu bacaracaq. Qarabağda mən fikir verirəm, sadəcə olaraq adi, məzmunsuz... Yəni, yola verməyə çalışır sanki. Bəli, çox ot mənada isə yola verməyə çalışırlar. Qafçıya, qafçı təzədən hücuma, hücum təzədən qafçıya. Nə isə etmək üçün, yəni bu... Özünü yormurlar da, belə deyək. Özünü yormurlar, artıq 10 xalda üstünlüklər var çempionatda. Demək olar, çempionluq rəsmini alışıb. Siz Qarabağı biraz yola verdi demək ifadəsi düzgündür. Yəni, bu komanda yəni hegemon olan tərəfdir. Yəni, Qarabağ topla oynamağı sevir və topu ondan almaq çox çətindir. Çox nadir hallarda itikə yol verir. Bəzi olur, bu ara keçilər də pitə basırlar. Yəni, pressing tədbiq edib dərhal topu alırlar. Yəni, Qarabağ öz gücünü Avropada göstərmiş
bir komandadır. Yox, siz əsas yəni əsas qiyməti Avropada verilir. Yəni çempionat daxilində söhbət Qarabağ deyil. İstənilən komanda dəfələrlə çempion ola bilər, amma biz illər keçəndə vərəqləyəndə biz ilk növbədə Avropaya baxırıq. Avropaya baxırıq və Neftçi bu çempionatda qeyri-sabit çıxış eləsə belə, məsələn, deyir, gedir deyir komandamıza keçirəm, amma Avropa yox. Flagmanı hələ kənara qoysaq, tarix məlumdur. SSR dövründə bürünc medallı var, amma Avropa kuboklarda qrupa düşmək məs Neftçi bu yol olsa. Yəni bunu biz heç vaxt 2012-ci ildə biz məs o cığır açan rolunu oynayıb, ondan sonra digər komandalarımız məlumdur ki, Qarabağ Qəbələ buna arzı olaraq nail olublar, amma Neftçinin o uğuru qalır yəni. Yəni beynəlxalq miqyasda uğurlarla uğurlar daha böyük çəkiyə malikdir və onunla qiymət verilməsi daha düzgün olardı məsələn. Bəli. Eləsə Qəbələ Neftçi haqqında danışaq. Neftçi 2 turdan sonra qələbə qazandı. Qəbələ isə artıq 2-ci oyunda məğlub olur. Keçən tur Səbələ məğlubiyyət, indi Neftçiyə məğlubiyyət. Və nəzərə alsaq Qəbələ bu oyunda hesabatçının tərəfi idi. Və siz də Neftçidə artıq belə deyim, yüksəliş dövrünün bu oyunda başlanan demək olar, yoxsa hər iki bu oyun təsadüfi idi? Yəni, çünki Qəbələ də çempionluq oynayan bir komandadır. Yəni çempion olmaq istəyir, amma Neftçi yalnız 4-cü yer tutmaq üçün oynayır. Yox, Qəbələni evdə məğlub etmək hər komanda nəsib olmur. Mən son illəri xatırlayıram. Həmin Qarabağ çempion olduğu mövsümlərdə məhz Qəbələdə məğlubiyyət uğrayıb, büdürüb. Hətta bəli, bu mövsümdə 1-0 hesabla məğlub olmuşdu. Asif Məmmədov qol vurmuşdu. Hətta Qarabağ Qəbələdə qol vurmaqda belə çətinlik çəkir. Neftçi isə qısa müddətdə, yəni 14 dəqiqə ərzində 2 dəfə qol vurur. Düzdür, bir qolda səhvdən oldu. Bəli, Kobud səhv oldu. Daha doğrusu Emin Mahmudov Vitali Verindovdan topu uğrayaraq Mir Abdullahın hesabı ələbəşməsi imkan yaratdı. Yəni Qəbələdə görünür Sabahil üzərində gözlənilməz məğlubiyyət, belə deyək. Roman Qriqarçukun bizim elə saytı açıqladığım kimi planlaşdırılmayan bir xal itkisi oldu, 3 xal itkisi oldu. Onun hər ay fəsadı özü göstərir və itkilərdən söz düşdü. Biz bayaq Qəbələ zirə oyunu haqda danışdıq, zirədəki itkilər, amma həmin oyunda bildiyiniz kimi Qəbələdə də itkilər olmuşdu. Xüsusilə də Cavid Hüseynovun kapitanın olmaması göründüyü kimi hər iki oyunda orta sahada xüsusilə özü özünü göstərir. Üstəlik Cavidə liderlik keyfiyyətləri var və bu oyunlarda Qəbələdə həmin liderlik keyfiyyətlərini öz üzərinə göstərən oyunçu olmadı. Üstəlik digər tərəfdən Qismət Aliyev cəzaladı. Bildiyiniz kimi Qismət 21 yaş limitinə uyğun gələn oyunçudur. Yəni bu o deməkdir ki, baş məşqçi artıq bu seçim eləmədi. Yəni Qismətin yerinə hansısa digər azərbaycanlı oyunçunu yox, məhz 21 yaşadakı oyunçunu buraxmalıdır. Keçən dəfə Hacı Ağayevi buraxdı. Bu dəfə isə Yusif Nəbiyev ilk dəqiqələrdə meydandaydı. Yusif də bildiyiniz kimi oyunun sonlarına yaxın ikinci sarı qarda meydandan qovuldu. Yəni bu nə deməkdir? Növbəti cəzadır. Neftçi də hesab edirəm ki, bu dönüş nöqtəsi ola bilər. Adətən güclü rəqib üzərində qələbə komandaya böyük motivasiya verir. Mən düşünürəm ki, Neftçi bundan sonra oyunu daha da yaxşılaşdıracaq, amma digər tərəfdən onda nəzərə alaq ki, növbə tur Keçiləyə səfər gözlənir. Keçilədə evdə hələ ki qələbə qazana bilmir. Yəni bu oyunda da uğurlu nəticə olsa mən hesab edirəm ki, Neftçinin uğurlu seriyası davam edəcək. Qəbələ isə artıq toparlanmalıdır. Ayda məsələdir ki, artıq 10 xallı fərqi aradan qaldırmaq çox çətin olacaq. Demək olar çempionluq əldən gedib, amma ikinci yer və ikinci yer uğrunda mübarizədə yəni Qəbələ favorit olaraq qalır. Zirənin indiki durumunu nəzərə alsaq, düzdür, xal fərqi cəmi 3-dür, amma yəqin ki, Qəbələ ikinciliyi əldən verməyəcək. Hesab edirəm ki, əsas diqqət artıq bu məğlubiyyətdən sonra ölkə kubokuna yönəcək. Düzdür, ölkə kubokuna hələ bir ay var. Bildiyiniz kimi oyunlar daha apreldə keçirilir, daha doğrusu bu mövsümdən etibarən. Amma həmin, belə deyək, rəqib də Neftçidir. Bəlkə də ola bilər Qəbələ kartlarını tam açmadı. Yəni Neftçi üçün biraz arxayınlıq da yarana bilər ki, həmin Qəbələni biz məğlub etmişik, amma əsl Qəbələnin gücünü Neftçiyə qarşı mən hesab edirəm ki, kubokda görəcəyik. Fərusan, nə deyə bilərsən bu oyun haqqında? Çox, mən də bu oyun haqqında çox danışmayacağam. Qəbələ komandası, mən qeyd etdim bayaqları, yəni qeyd etmək istəyirəm. Zirə ilə o məlum oyundan sonra, məlum məsələlərdən sonra keçirdiyi son 2 oyunda Səbələ məğlub oldu, Neftçiyə məğlub oldu. Yəqin ki, komanda özündə toparlanacaq, özündə güclü hissedib toparlanacaq və növbəti oyunda da yaxşı nəsi göstərəcək. Neftçi isə Tərən Əhmədovun rəhbərliyi ilə birlikdə son illərin zəif Neftçisindən bir qədər üstün oyun nümayiş etdirir və yəqin ki, komanda Sumqayıtla yer uğrunda mübarizə aparacaq, sona qədər mübarizə aparacaq, amma Sumqayıtın da yəni belə tez təslim olacağına inanmıram. Əslində Neftçi haqqında bir sual, bir adəşiklər maraqlandırır. Çünki Sadıqov qırmızı vərəqlərinə kimi müdafiənin mərkəzində oynayırdı. Halbuki Petrov və Fərid Abbaslı kimi mərkəz müdafiəçiləri var. Amma Petrov oyuna girdikdən sonra görürük ki, Rəşaddan daha yaxşı təsir bağışlayır sanki. Yəni bunun səbəbi nə ilə əlaqədardır? Təcrübədir yoxsa başqa nəsə? Petrov həqiqətən orada oynaya bilmir?
Yox, Petrov əslində mərkəz müdafiəçisidir. Yəni qış fasiləsindən sonra elə mətbuatda da müzakirə olundu ki, Rəşad Sadiqov daha doğrusu bəli. Bəzən oynayıb, xatırlayıram, Millidə. Qəbələdə də oynayıb. Millidə Berti Fox'un dövründə, bir də Qəbələdə ara sıra o dövrdə mərkəz müdafiəçisi. O da daha çox məcburiyyətdən atılmış addım idi, amma Tərlan Əhmədov o vaxt mətbuat konfransında bildirdi ki, Petrovda müəyyən zədə problemi olub, ona görə də tam hazırlıq keçə bilməyib və biz hələ ki onu tam hazır hesab eləməliyik, Sadiqova şans veririk, amma Sadiqov həmin mövqedə uğursuz oynayıb, Sumqayıt səfər maçında olduğunu xatırlayıram. Həmin oyunda məhz onun top itkisindən sonra Cavid İmanverdiyev topu ondan aldı və Amir Yunanov demək olar boş qapıya nişan aldı və bundan sonra o həmin oyunu ümumiyyətlə onun üçün uğursuz oldu. Qırmızı aldı daha sonra. Sumqayıtın futbolçu ehtiram Şahverdiyevin Azarkeş deyəndə ehtiram Şahverdiyevin atası ilə biraz nalayiq sözlər ifadə olmuşdu və qırmızı olmuşdu. 3 oyunluq yanılmamışsa cəza olub. Bu demək ki, Rəşad Sadiqov avtomatik ofsayda düşür və Petrov bu oyunlarda şans qazandı. Yəni düşünürəm ki, yəqin ki bundan sonra Petrovla yola davam olacaq. Yəni əslində bu mərkəz müdafiəçidir. Siz futbolçu universal ola bilər, amma öz mövqeyində daha yaxşı olur. Daha sonra turun sonunda Kəpəz Sabahil. Kəpəz qış fasiləsindən sonra İSK qələbəsini qazandı. Kəpəz də belə bir neçə dəyişikliyə yaradı qış fasiləsində. Amma o istədiyi nəticələr qazana bilmirdi. Nəhayət Sabahil üzərinə qələbə qazandı. Sabahil isə sanki qeyri-stabil çıxış edir. Liderlərə başarısı olur və qələbə qazanan amma gəlir, belə açsa da məğlub olur. Bəlkə də bəlkə rəqibi biraz qiymətləndirməmək, xüsusilə də ötən turda Qəbələ kimi komandanı məğlub edəndən sonra düşünmək olardı ki, Kəpəz üzərində qələbə hətta səfərdə olsa belə real görünür. Bəlkə də biraz arxanlaşma, eforiya qapılma kimi amillər öz mənfi təsirini göstərdi. Amma Yunis Hüseynovun komandası qış fasiləsində həqiqətən vurulanız kimi transferlər çox oldu, aktiv oldu komanda. Və belə deyək də, pis də təsir başlamırdı. Biz xatırlaya bilərik Neftçi və Qarabağla çətin səfər maçlarını ki, komanda son 5-6 dəqiqədə buraxdığı bir qolla məğlub olurdu. Evdə keçilər üzərində də həmin hesablı məğlubiyyət olmuşdu. 0-1 hesablı məğlubiyyətlər sıralayırdı. Amma oyun baxımından belə deyək, komandanı ciddi tənqid etmək olmurdu və həmin Sabahilə oyunda komanda yetərincə inamlı təsir bağışladı. Axır ki, Dario Federico, yəni Gəncəli Azarkeşlərin sevimlisi belə deyək, bu oyunda mən canlı izləyirdim Gəncədə. Həqiqi mənada yaxşı oyun təsir bağışladı. Alqışlara, layiqli alqışlara qazandı. Yaxşı təsir bağışladı həqiqi mənada Kəpəz və bu oyunda siz vurguladınız, yəni qış fasiləsində ilk halını, ilk qələbəsini qazandı. Amma mən onu da vurgulayardım ki, komanda Yunis Hüseynovun dövründə ilk halını, ilk qələbəsini qazandı. Bu artıq xeyli müddət idi Kəpəz belə deyək, məğlubiyyətləri sıralayırdı və bu baxımdan da antirekordçu idi. Artıq axır ki Gəncə azarkeşləri sevindi, xal fərqini xeyli artırdı və bəlkə də düşünə bilərdilər ki, Keşlə Zirədə məğlub olacaq, onda xal fərqi 2-yə yenəcəkdi. Amma Keşlə də gözlü, belə deyək, Kəpəzin qələbəsindən sonra toparlandı ki, artıq xal fərqi xeyli azalır və yenidən 5 xallıq fərq qaldı. Kəpəz əsas 2 rəqəmlərə sata bildi axır ki, 10 xallıq. 7 xallıq qaldı. Xeyli vaxtı komanda 2 qol da vurmurdu, ümumiyyətlə qol da vura bilmirdi, belə deyək. Yunus Hüseynovun dövründə mən xatırlayıram ki, debüt maçında Qəbələ ilə maç olmuşdu, 1-6 hesablı məğlubiyyət. Kərim Diniyev onda penaltidən qol vurmuşdu. Həmin futbolçu da bildiyiniz kimi artıq komandada yox idi. Əks düşərgədə idi. O oyunda Samir Əliyev də onu meydana buraxdı. Yəni Gəncəli Azarkeşlər təbii ki, biraz xoş qarşılamadılar. Çünki komandanın sabit futbolçusu idi. Amma oldu, yəni, belə şeylər olur. Olur. Yəni, dünya praktikası, Avropa praktikasında da belə şeylər olur. Təəssüf ki, Kərim üçün hər iki oyunda məğlub acısını dağındı. Bir oyunda Kəpəzin futbolçusu kimi məğlub oldu. Atası baş məşqçisi istifaya getdi. Bu oyunda isə Sabahilin futbolçusu kimi Gəncə stadionu məğlub tərk elədi. Fərhad, sən nə səbəbə? Süleyman müəllim, fikirlə razıyam. Sabahil Qəbələ kimi çempionluğu oynayan bir komandada məğlub etdikdən sonra bəlkə də fikirləşirdik ki, onsuz da Kəpəz uğursuz dönəm yaşayır, Kəpəz səfərindən də xal çıxara biləcəm. Əslində, xal da çıxara bilərdi, hesab bir-bir idi, yəni bir xal da gətirə bilərdi Gəncə səfərindən, ancaq Kəpəzə də mütləq qələbə lazımdır. Çünki Yunus Hüseynovun rəhbərliyi altında komanda artıq qələbə qazanmaq istəyirdi, 3 xalı qazanmaq istəyirdi və Gəncədə öz açıqları qarşısında bunu bacardılar. Təbii ki, Ərəb Kəpəzi, Səbaliyə də qalan oyunlarda uğurlar arzu edir. Onda məncə Azərbaycan çempionatı haqqında bu qədər danışsaq yetər, hələ əvvələniz yoxdur sənəsə. Yox, bu. Neyse, gəlin çempionatı qalsı haqqında davam edək. Artıq bu sabahdan etibarən Çempionlar Liqasının 8-1 final mərhələsinin cavab oyunlarına götürəcək. İlk 10 günündə PSG Real Madrid-i Liverpoolsa Porto-nu qəbul edəcək. Sizə belə birinci Liverpool-Porto haqqında danışaq. Çünki bu oyunda demək olar hər şey artıq məlumdur. 5-0 səfərdə qələbə. Demək olar Liverpool 4-1 final vəsqəni təmin edir, nəsə bir möcüzə olmasa.
Əlbəttə, böyle belə möcüzələr nadir hallarda olur. Yəni söhbət ondan gedir ki, Porto, ümumiyyətlə Portuqaliya klubları adətən evdə çox yaxşı inamlı təsir bağışlayırlar və Porto'nu hər komanda 5 cavabsız qobla məğlub edə bilmir. Bu da bir daha onu göstərir ki, Liverpool bu mövsümdə çox inamlı tanışsız başlayır. İndi siz daha yaxşı bilərsiniz. Yəni Avropa futbolunu izləyənlər də ki, bu mövsüm yəni İngiltərə Premier Liqası çox güclü təsir başlayır. Xüsusilə də o hücum triosu var ki, Salah, Firmino və Mane çox gözəl həqiqi mənada, xüsusilə də Salah bu futbolçu qol vurmaqdan doymur. Yəni həqiqi mənada adam valeh olur bu futbolçunun oyununa. Çox belə deyə baxılmış oyunçudur. Mane isə xatırladım ki, bir vaxtlar Salzburg'un heyətində Qarabağa qarşı oynamış futbolçudur. Yəni sonradan yəni oyunu ilə diqqəti çəkdi və Liverpool'a qədər səhv eləmirəmsə İngiltərə liqasında digər klubda oynamışdı, oradan transfer olmuşdu. Yəni komanda Coutinho'nu satsa belə gördüyünüz kimi yerini doldurdu. Yerini doldurdu. Bəli. 4-lü oldu, sanki 3-lü oldu da belə deyək. Çox bir hiss olunmadı. Əsas onsuz da belə deyək, vuran futbolçular daha çox bu üçlü idi. Yəni Coutinho vursa belə, yəni bu oyunçularla müqayisədə məhsul darlığı az idi. İndi bütün azarkeşlər, təbii ki Liverpool azarkeşləri əsas istəklər odur ki, komanda Çempion Liqasında o məşhur Milanla oyundan yani, sonra o vaxt yuxa çıxdı. Bəli, Rafael Benitez'in dönəmində 2005-ci ildə İstanbul finalını xatırlayırıq ki, həmin o çevriliş olmuşdu 3-0-dan 3-3 və penalti seriyasında gözəl qələbə qazanmışlar. Düz 2 il sonra Afinada Milan bunun Inzaghi'nin dublu ilə əvəzin çıxmışdı, amma 13 il keçirdə Liverpool'un yani, həmin qələbəsindən Çempion Liqası. Düzdür, bu il çox çətin olacaq. Yəni Liverpool'un favoritləri, yəni bu mübarizədə rəqibləri çox deyil, Manchester City-nin xatırlayırıq. Bilərik, Real, Barcelona və bu digər komandalar. Amma Liverpool belə deyək, 4-1 finala asan gəzinti ilə çıxdı. Yəni belə demək mümkün olur. Sənin isə davam var yoxsa? Yəni bu oyunla bağlı çox da danışmaq mümkün deyil. Artıq Liverpool növbəti mərhələdə təbrik etmək olar komandanı. Porto sadəcə olaraq prestij baxımından oyuna çıxacaq və oyun formal xarakter daşıyır. Məncə ikinci oyun PSG ilə PSG ilə maraqlıdır. Daha maraqlıdır. Əslində PSG ilə mən deyərdim Neymar və Mbappé'nin yoxluğu olmasaydı oyun daha çox maraqlı olardı. Mbappé daha çox belə deyim, izləyici. Mbappé şübhəlidir, amma Neymar artıq 100% dəqiqçi, bu oyunda olmayacaq. Mən hətta bəzi belə deyim, az eşitlər var ki, Neymarın olmamağını PSG-sinin üstünlüyü sayır. Çünki Neymar sanki bir qədər publika oynayan oyuncudur. Amma onun əvəzində Di Maria və Draxler olanda komanda sanki birlikdə oynayır. Taş Neymar üçün yox, bir yerdə oynayır. Hətta Kim Pompey də bu haqda açıqlama vermiş ki, komanda Neymardan asılı deyil, bu bir futbolda yani komanda oyunudur. Yəni PSG əslində bu mövsüm bilirsiniz ki, yəni yayda böyük transferlər imza atıldı. 2 futbolçuya 400 milyon pul verildi. Bu astronomik məbləğdir. Həmin elə adını sadaladığınız Kevin ilə Neymar idi. Yəni düz Mbappé icarəyə gəlib. Hər halda 220 və 180 milyon səhifləməsi transferlər olub. Yəni böyük məbləğdə gənir razılaşıq ki, düz Kevin gənc oyuncudur, 18 yaşı var, hardasa böyük potensial vəd edir Fransada. Neymar isə təbii ki, sözün demiş oyuncudur. Amma o fikirlə razıyam ki, PSG-də Neymarın olmağı hərdən belə deyək, pis fəsadlar da gətirir. Xüsusilə də o apava mənasında biz artıq bir neçə dəfə daha artıq yorulmuşuq. Bəlkə də o Cavani ilə penaltini bölüşə bilmirlər. Hər dəfə özünü göstərir və Cavani də sanki Neymarın kölgəsində qalır. Halbuki Cavani mən hesab edirəm ki, PSG üçün çox faydalı oyunçudur və bu oyunda məncə Cavani daha çox açıla bilər və Neymar, Draxler kimi komanda oyunçulara da öz sözlərini deyə bilər və göstərə bilər ki, PSG Neymardan asılıdır. Çünki Neymar bir ayağı ilə buradadır, yayda ola bilər ki, yenə böyük məbləğə Barcelona ilə olan münasibətlərini nəzərə alsaq, Reala keçid haqda çox danışılır. Ona görə də bəlkə də hələ ki turist kimi qalıb burada və PSG üçün yaxşı bir məqamdır ki, onu göstərsin və onu da nəzərə alaq ki, hesab düzdür. Fərq böyükdür, amma o bir gol çox faydalı oldu. Bu demə nə deməkdir? 2-0 hesablı qələbə ilə PSG keçə bilər. PSG-nin də Çempion Liqasının son illərini xatırlasaq, yəni həmin oyunlarda keçmək təcrübəsi olub özündən güclü rəqiblərlə. Yəni həmin səfər qolları PSG-nin işinə yarayıb. Özü mən hesab edirəm ki, PSG evdə çox yaxşı oynayır. Yəni Parisdəki azarkeşlər böyük dəstək olurlar. Mən bu cütdə əlbəttə ki, Realda hardasa şansı yüksək qiymətləndirirəm, amma PSG-nin hətta Neymar olmasa belə hesabdan mənə elə gəlir ki, PSG üçün yaxşı bir fürsətdir ki, yəni özünü göstərsin. Və mənim də şəxsən hələ qrupda başlayanda Bavariya ilə xatırlayıb olmuşdu. PSG favoritlərimdən biri idi. Yəni mən onu ən azı yarım finala kimi gözləyirdim və o mənada da özüm də azarkeş edirəm ki, PSG keçdi. Hətta mən deyirəm Real Madrid bu oyunda daha çox təcrübəsi kimi ola bilər.
Çünki artıq demək olar hər il Çempionlar Liqasının finalını, yarı finalını oynayan bir komandadır. Təbii ki. Fərux, sən bu oyun haqqında? Əvvəla onu deyim ki, PSG, Real Madrid həmsinin ona emeyli vəzinətinin istənin mübarisi olacaq. Çünki hansı növbəti mərhələyə çıxsa, o uğurda olacaq. Məsələn, Zinedine Zidane nə qədər növbəti mərhələyə adlasa, çünki Zinedine Zidane'ın başqa şansı yoxdur. La Liga, Kral Kubok əlindədir və yalnız Çempion Liqası qalır. Əgər burada da uğursuz olsa, mövsümün növbəti qalan oyunlarını sadəcə olaraq presiz baxımından oynaya bilər və hətta bir də gördüm Real Prezidenti var. Kim dördün? Dedi ki, bəs Zidane çox sağ ol, gedə bilərsən gördüyüm bütün işlərə görə. O ki, qaldı Unai Emery'ə. Onun üçün ümumiyyətlə, yəni belə deyək, əgər komanda Real keçə bilməsə, o mütləq olacaq. Yəni, mütləq çox olacaq. Keçən Barcelona oyun çox azına zaflı, dramatik bir oyun oldu. Bu il də Real Madrid ilə öz evində oynayır. Mən əslində yəni, bir şey deyim, mən PSG-nin ilk dəqiqələrdən yəni, rəqibin üzərinə gedəcəyi açıq aydındır və maraqlı bir oyun olacağını gözləyirəm və əgər Real Madrid bir qol vura bilsə, məncə Həm də olacaq. Amma PSG-nin erkən golu və ilk belə deyək də erkən gol olmasa belə ilk hissədə vurulan gol PSG 1-0 hesabı ilə üstün qazansa mənə elə gəlir ki təzyiq çox artacaq və Reala tab gətirmək çətin olacaq. Bu zaman mütləq gol vurmaq lazım olacaq ki ən azı belə deyək oyunu əlavə vaxt apara biləsən. Ümumiyyətlə PSG irəli atıldısa Real Madrid əksüzün komandası da biz bunu çox bilirik bəli. İrəli atıldısa yəni ki Real Bu istifadə edəcəkdir, çünki sürətli oyuncular var, Bale olsun, Ronaldo'su, Madrid, yəni belə ilk sıma çıxan bəlkə ən yaxşı komandadır. Maraqlı oyun bizi gözləyir, əralda. Sən digər oyunundan aşağı, Tottenham, Juventus. Bu oyunda mən deyərdim ki, ilk oyunda bir çoxların gözləmədiyi hesab qeydə alındı. 2-0-da udduğu bir komandaya, Juventus kimi komandaya 2 gol vurmaq səfərdə. Bəlkə bunu heç bir komanda deyəmək o bacaramayıb səfərdə. Çünki nəzərə alaq ki, Tottenham son 16 oyuna səfərimizdə bir qol bıraxmışdı. Boya Tottenham gəldi səfərdə, 2 qol vurdu və İngiltərə səfərdə hesaba yollandı. Mən hesab edirəm ki, Tottenham bəlkə də bu turnirin gizli favoritidir. Yəni, o mənada ki, gəl razılaşaq ki, son 6 ilin səhvələmizə çempion olan Juventusu, hətta A seriyasında və Çempion Liqasında 2 qol vurmaq, yəni güclü müdafiə xətti və güclü qapıcısı olan bir komanda qol vurmaq asan məsələ deyil. Amma Tottenham-ın bu mövsüm ilə qrupdakı çıxışına nəzərə alsaq, gələn unutmayaq ki, Real Madrid, Qalib gələ bilmədi və Madrid səfərinə çətin, Madrid səfərindən də Pochettino komandası xalla qalmışdı. Mən hesab edirəm ki, Tottenham çox yaxşı oyunu maaş etdirir. Xüsusilə də mən həmin oyunu izlədim, topla çox yaxşı davranır və Juventus kimi komanda daha çox müdafiə olunurdu və oyuna elə bir diktə edən tərəf idi və bu heyətində Neymar kimi ən azı parlaq ulduzlar yoxdur, amma komanda oyunu göstərir. Yəni, mən hesab edirəm ki, çox simpatiya bəslənilən bir komandadır Tottenham. Elə İngiltərə Premier Liqasında da xoş sözlərə layiqdir. Liverpool və Tottenham və üstəlik indi növbəti son oyun üçün Manchester City xətir edəcək. Hesab edirəm ki, bu turnirdə həqiqətən İngiltərə Premier Liqa təmsilçiləri çox inanılı təsir başlayırlar. Yəni, təsadüfü olmayan nəticələrə imza atırlar. Yəni, bu birbaşa oyun hesabına olunan nəticələrdir. Və İngiltərə komandaları hər kimi əlub olmayıb Premier Liqasında. Fərux, sən bu oyun haqqında? Juventus, hətta Tottenham Juventus oyunu, güclü Juventus müdafiəsi, belə deyək də... Komanda oyununa qarşı. Tottenham komandasına qarşı, o da güclü hücum xəttinə malik, həm də sürətli futbol oynayan İngiliz komandasına qarşı oynayacaqlar. Hesab belə ki, Tottenhamı sərf edir, 2-2-dir, sərf edir, qol vurması da olar. Amma Juventus mütləq hücuma çıxmalı və Juventusun hücuma çıxıb, belə deyək də, hücuma çıxması Tottenhamın işini asanlaşdıra bilər, çünki hücuma çıxanda boşluqlar bıraxacaq əlbəttə Juventus və Tottenhamda bu boşluqdan istifadə edib qol vura bilər. Mən Tottenhamı 51-49-a üstün hesab edirəm bu oyunda, onsuz da üstündülər və inanıram ki, Wembley-də Tottenham Juventus'un əməli başlı baş ağrısı olacaq. Və Süleyman müəllim qeyd etdiyi kimi də Tottenham gizli favoritdir. Çempionlar Liqasının gizli favoritdir. Məncə Juventus'a daha çox bu oyunda təcrübəsi kimi ola bilər. Çünki Tottenham ilk dəfə 8-də bir finala çıxır, amma Juventus artıq bir neçə dəfə oynayıb, hətta qalibi də olur. Bakı qaldı Manchester City komandası, o komanda haqqında danışmaq. Danışmaq, ehtiyac yoxdur. Manchester City, Basel, ilk oyun səbəb 4-0. İngiltərədə İngiliz klubları başlı oynayacaq Manchester City. Arsenalı üç gündə iki dəfə məğlub etmək, Chelsea-yə qalib gəlmək. Chelsea-yə məğlub etdi, 1-0-0.
Həqiqətən də möhtəşəmdir. Görək Çempionlar Liqası. Mehman müəllim nə deyə bilər? Nə edəcək Manchester City komandası? Manchester City haqqında da yəni bu bəlkə də ən az danışdığım oyun olacaq. Çünki Liverpool kimi komanda ilk oyunda nəticəni müəyyənləşdirib və Porto, Basel kimi yəni belə deyək, böyük iddiası olmayan Çempionlar Liqasında komandalar püşdən kiləyənə bilərlər ki, yəni bir qədər irəliləmə imkanı bəlkə də ola bilərdi, amma belə bir əzəmətli komandalar, yəni İngiltərə Premier Liqasında at oynadan komandalar düşdülər və artıq ilk oyunlarda nəticələr cavab maçlarını sadəcə formal xarakter daşımağa sövq elədi. Mən də Çempionlar Liqası haqqında bu qədər yetər danışdığımız. İndi isə gəlin açıqlamalar rubrikasına davam edək. Valverde. Atletico Madrid'in oyundan sonra Valverde'ye sual ediblər. Oysa Messi hakkında belə deyib. Messi dünyada onun tayı bərabəri yoxdur. Əvvəl mən ondan əziyyət çəkirdim, indi isə onun oyundan həzz alıram. Həqiqətən də var, dediyi kimi. Bəli, çünki Atletico Bilbao'da olanda Messi dəfələrlə olaraq qol vurub. Hətta mərkəzdən başlayıb bütün oyuncular keçib qol vurdu. Bəli, iki golü var. İki golü var. Birini də Samba Messi vurmuşdu, gözəl bir gol vurmuşdu. Hətta Roy Hodgson'un o goldan sonra onu komentator. Bəli. Çox bənzətməsi belə deyək. Hətta Simeone da Messi haqqında deyib ki, bugünkü oyunda Messi bizim heyətimiz olsaydı, qələbə bizim idi. Qələbə bizim olardı, bəli. Razıyam, hər halda yəni Messi haqqında nə danışsaq azdır. Azdır. Veriliş, veriliş hətta belə deyək, qutaracaq. Davam edək. Davam edirik. İyi hörmətli futbol sevərlər, Tərlan Əhmədovun açıqlaması var. Komanda bugün iradə, əzmkarlıq nümayiş etdirdi. Fikrimizə bugün layiqli qələbə qazandıq. Əvvəl də demişdim, pillə-pillə irəliləyəcəyik. Bura gəlib bizə dəstək olan şəxslərimizə təşəkkürümü bildirirəm. Əlbəttə, həqiqətən də çox yaxşı oyun nümayiş etdirdi Nefsi, xüsusilə ikinci hissədə və qələbə qazanmağı bacardı. Təbrik edirəm Nefsi komandasını. Mən deyirəm ki, icra təşkil edib. Mən ilk öncə həqiqətən Nefsinin Forza qrupuna və o belə Nefsinin 4 illi, 5 illi istənilən nəticəni göstərmir, amma o fanatlar ona tərk eləməyib və hətta səfər oyunda gedir. Qəbələyə, Gəncəyə səfər oyunda gedir. Məncə bu elə belə bir şey deyil. Davam edək. Napoli Roma oyundan sonra Dzeko açıqlama verib. Cengiz Ünder kimi cavan oyuncunun belə bir ligaya gəlib yüksək səviyyəyə çıxış etməsi çox gözəl bir şeydir. Ümid edirəm ki, o hələ uzun müddət burada oynayacaq. Və Cengiz gənc Türkiyəli oyuncudur. Getdi Romaya və orada çox gözəl çıxış edir həqiqətən. Yüksək səviyyədə çıxış edir və uğurlar arasında. Gözlənilən artığını verirdi ya, demək olar. Bəli, bəli. Cenk Tosun bağlı danışmaq istərdim. Cenk Tosun da bu gün, bu yerdə olsun. İlk golünü vurdu artıq. İlk golünü bacardı və təbii ki, edir Cenk Tosunu da. Hər iki futbolçu həm Cengiz, həm Tosun bu tur fərqləməyi bacardılar. Eden Hazard'a devam etmək istərdim. Kevin De Bruyne ilə bağlı, öz həmiyyəlisi ilə bağlı maraqlı açılma veribdi. Kevin hər şeyə sahibdir. O, böyük oyunlarda müdafiə olunur, topla əl oynayır, məhsullar ötmələr edir, qollar vurur. Mənə görə o mövsümün ən yaxşısıdır. Manchester City komandasının ən yaxşısı odur, mən belə hesab edirəm. Çünki məsəl üçün Pep Guardiola Barcelona olanda onun üçün ən əsas asar oyuncusu Messi idisə, Manchester City-də bu Kevin De Bruyne-dir. Sonuncu məlumat. Sonra bildirib ki, 19 il sonra Qalatasaray Fenerbahçe klubuna qarşı gələcək səfərində məğlub edəcək. Buna çox inanıram. Düzdür, mən deyərim, bunlar artıq hər il deyirlər. Amma Fenerbahçe sanki deyir bilər də, o həmin Fener olmur. Sanki Barcelona real olur, rəqib tanımır. Artıq 19 ildir ki, Qalatasaray səfərdə Fenerbahçe oda bilmir və artıq 19 yaşlı bir uşaq böyükdür bu illərdə. Bu illərdə 19 yaşlı bir uşaq böyükdür. Sonda bir azı xəbər demək istəyirəm, bəli, Fenerbahçe oyuncusu. İstərdim qeyd edeyim, 31 yaşlı Fenerbahçe komandasının kaptanı Davide Astori. Ötən gün Udinese ilə oyundan qabaq, yatdığı yerdə, qaldığı oteldə ölü tapılıbdır. Daha komandanın meneceri açıqlamaları da bildirib ki, Davide Astori həmişə səhər yeməyinə hamıdan tez gəlirdi. Biz getdik, baxdıq ki ona. Gördük, yatıbdır. Yəni, daha doğrusu, qıraqdan baxanda yatmış kimi görünürdü. Daha sonra yaxınlaşdıq və onun öldüyünü gördük. Öldüyü ilə bağlı açıqlamalar verildi. Amma hələ ki, səbəb nədir, o bildirilmir. Sadəcə olaraq yatıb, futbolçu qalxmayıbdır. Çox üzücü xəbərdir futbol dünyası üçün belə deyək. Tək İtaliya deyil, bütün futbol dünyası üçün çox böyük bir acıqlar. Böyük klublar bu haqqında öz Twitter, Facebook-dan paylaşmayadılar. Hətta İtaliya çempionatında bazar günü onun oyuna təxirə salındı. Və hətta oyundan əvvəl bir dəqiqə sükuta yad alındı. Mən də açıqlama haqqında bu qədər yetər. Bu dəfə qonaq rubrikasının qonağı məşhur hakimimiz Tofiq Bəhrəmov olacaq. Gəlin onun haqqında qısa bir süjeti izləyək, daha sonra davam edəcəyik.
Tofiq Bəhrəmov 1925-ci il yanvar 29-da Ağcabədi rayonunda anadan olub. Onun valideynləri 1918-ci il hadisələri vaxtı Zəngəzur qəzası İncavar kəndindən didərgin düşmüşdü. Futbolçu kariyerasına 1943-cü ildə başlayan Tofiq Bəhrəmov 6 ay Spartak cəmiyyətinə məşq edəndən sonra Bakı birinciliyinə Brovestinklə oyunda debut etdi. Bir il sonra Bəhrəmov artıq SSR çempionatının B qrupunda yaşayan Bakı Dinamosuna yollandı. Daha sonra isə Neftchanika dəvət olunub. O futbolçu kimi təkcə Azərbaycan çempionatında iştirak edib. Lakin onun futbolçu kariyerası istədiyi kimi alınmayıb. Bilgətə keçirilən məşqlərin birində komanda yoldaşı Valentin Kristovla mübarizədə zədələnən futbolçu 25 yaşında kariyerasını başa vurmalı oldu. Bununla belə futbolun vurğunu olan Tofiq Bəhrəmov sevimli məşğuliyyətindən ayrılmaq istəməyib və hakim kimi bu idman növündə öz fəaliyyətini davam etdirmək qərarına gəlib. 1951-ci ildə Bakı Kuboku uğrunda Dinamo İnşaatçı maçına hakim gəlib çıxmamışdı. Nəticədə 26 yaşlı gəncə oyunu idarə etməyə təklif edilər. Bəhrəmovun ilk qarşılaşması qalmaqalla nəticələnib. O iki sınaqdan uzaq çıxmasa da 6 aydan sonra Respublika birinciliyində baş hakim kimi debut edir. 1952-ci ildə Respublika dərəcəli hakim adını alan Bəhrəmov 2 il sonra futbol üzrə SSR çempionatının aşağı liqasında Tbilisi və Daşkənd komandalarının oyununda ədaləti təmin edir. Get-gedə ümidlərə doğrudan referi həmin il Neftçi və Efiopiya yığmaları arasında yollaşıq oyununda idarə edir. O SSR çempionatının güclər dəstəsində 34 yaşında debut edir. Daim prinsipiallığı, obyektivi ilə seçilən referi qısa müddətdə Sovetlər Birliyinin ən yaxşı hakimlərindən birinə çevrilir. O həmin dövrdə Avropanın ən güclülərindən hesab olunan SSR çempionatında 146 maçda meydana baş hakim kimi çıxıb. Tofiq Bəhrəmov 1963-cü ildən etibarən 13 il ardıcıl keçmiş ittifaqın 10 ən yaxşı hakimləri sırasına düşüb. Bu göstəriciyə görə o ümumilikdə yalnız Moskvalı Kazakovdan geri qalsa da ardıcılığa görə hamını qabaqlayır. Bəhrəmov 1965-ci ildə beynəlxalq dərəcəli hakim adını alır. O, 1966-cı ildə İngiltərədə keçirilən 8-ci mundialda finala qədər bir oyunda baş hakim, iki görüşdə isə Laisman kimi meydana çıxır. Tofiq Bəhrəmov SSR-dən beynəlxalq çempionatları idarə edən ilk hakim kimi səslənir. 1966-cı ildə FIFA Dünya Kubokunun futbol oyunları Tofiq Bəhrəmovun adını idmanın bu sahəsi ilə maraqlanan hər kəsə tanıtdı. 1966-cı ildə Dünya Çempionatını İngiltərə və Almanya komandaları arasında keçirilən final oyunu yan xətt hakimi kimi idarə edib. Oyunun əsas vaxtı heç içə 2-2 başa çatmışdı. Qalibi müəyyənləşdirmək üçün 30 dəqiqə əlavə olundu. 110-cu dəqiqədə İngilislərin hücumcusu Jeff Hirst topu almanların qapısına göndərdi. Top dirəyə dəyib yerə düşür. Oyunun baş hakimi İsveçrəli Gottfried Dienst topun uçuş trajektoriyasını görmədiyindən özünü itirir. Dienst özünün yan xətt köməkçisindən işarə edərək son sözü onun deyil, köməkçisi Sovet hakimi Bəhrəmovun deyəcəyini göstərir. İki referi arasındakı jestlər bir neçə saniyə çəkdi. Bəhrəmov həmkarına təmiz qol olduğunu bildirmək üçün əminliklə mərkəzi işarə etdi. Bu ingilislərdə sevinç, almanlarda isə qəzəb doğurur. Bu qol illərdir ki, çoxlu mübahisələrə səbəb olub və olmağı da davam edir. 1993-cü ildə martın 26-sında Bakıda 3-cü dəfə infarkt keçirən Bəhrəmov dünyasını dəyişdi. Bakıda yerləşən stadion onun adını daşıyır. Stadionun yaxınlığında isə dünyada ilk dəfə olaraq 2004-cü ilin 14 oktyabrında futbol hakiminin xatirinə heykəl qoyulub. Azərbaycan futbolu haqqında söz düşəndə biz istər-istəməz Sovet döneminə boylanırıq və orada bizə 66-cı il yada düşür. 66-cı il bizim üçün iki məqamda xoş xatirə kimi yadda olub. Biri Neftçinin SSR çempionatının 1-3 medalı qazanmasıdır, digəri İngiltərədə keçirilən Dünya çempionatında finalda bildiyiniz kimi Almanya-İngiltərə qarşılaşması olmuşdu və İngilislər əlavə vaxtda 4 hesab ilə qalib gəlmişlər. Həmin o gol var ki, məşhur gol, yəni Tofiq Bəhrəmovun o dönəmdə texnologiya yox idi, daha belə deyək, çətin şəraitlər idi, amma bizim hakimimiz o qolu qeydə aldı və çox inamla qeydə aldı. Baş hakim ona yaxınlaşdı və bəs onun qərarının əmin olaraq mərkəzi göstərdi. Bu artıq illər keçir, 62 il keçir, amma Tofiq Bəhrəmovun həmin belə bir qolu xatırlanır. Azərbaycan o dönəmdə biz SSR-yə daxil idik. Yəni onun SSR hakim kimi təqdim edirdilər artıq, amma illər keçib Azərbaycan artıq müstəqildir və İngiltərə, Almaniya kimi böyük ölkələr, futbol ölkələri Tofiq Bəhrəmovu xatırladılar və artıq bilirlər ki, o Azərbaycan futbolunun təmsilçisi, Azərbaycan hakimi olub. Bizim fəxrimiz olub belə bir hakim. Sonradan uzun illər belə hakimliyi eləyib SSR dönəmində və
Tofiq Bəhramov Azərbaycan futbolu, yəni Azərbaycan futbol federasiyaları assosiasiyası AFFA kimi tanıdığımız qurumda da çalışıb, o qurumun baş katibi olub. Yəni belə bir futbolumuz üçün xidmətləri olmuş bir insandır. Bizim hakimlər üçün çox gözəl nümunədir, parlaq nümunədir. Onun kimi hakim Eldar Əzimzadə hakimlərdən çox şey öyrənməlidir indiki gənc nəsillər və indiki hakimlərimiz o əsasən də Tofiq Bəhramov olduğu qoyduğu yolu belə deyək, şanlı yolu davam etdirməlidir. Yəni o hakim bizi necə gözəl təmsil edib bizim adımızı yüksəklərə ucaldır. O adı biz yüksəklərdə daşımağa, yəni Azərbaycan hakimləri borcludurlar. Ona görə də Azərbaycan hakimlərinə tövsiyəmiz odur ki, belə bir məktəbdən yaxşı faydalansınlar. Tofiq Bəhramov isə ruhu şad olsun. Yaxşı ki, belə bir hakimimiz olub, Azərbaycanı Avropada, dünyada tanıdıq. Mən bir şey demək istəyirdim. Futbolçu olub Tofiq Bəhramov 25 yaşına qədər. Bəli, bəli. Daha sonra məsələsinə görə. Amma biz daha çox onu hakim kimi tanıyırıq. Doğru. Çoxları bilmirdi, bu məlumatı da vermiş olduq. Yəni mən ona görə də o hakimlikdən əlavə biz yəni funksioner kimi də vurğuladım. Hər halda AFFA 1992-ci il mart ayında elə bu ayda yaranıb. O qurum yaranan dövrdə yəni Azərbaycan futbolu üçün bir funksioner kimi də xidmətləri olub. Yəni yaşıl meydandan kənarda belə deyək. Tofiq Bəhramov futbolumuza faydasını verən bir şəxs olub. İndi isə gəlin karikatura və məşhurların çəkdiyi şəkillər haqqında danışaq. Mən dedilənməsinə PES-in sahibi, prezidenti Xəlafinin belə təzib dolu baxışı və üzgün dolu baxışı. Real Madridlə oynaması. Hətta dünya çempionatını buraxa bilər. Heç lazım deyil. Dünya çempionatını buraxmasa belə dünya çempionatında yəqin ki həmin Neymar olmayacaq. Həmin Neymar olmayacaq, həmin formada olmayacaq. Arsenal Manchester City oyunundan, kubok, Liga kuboku oyunundan bir omamamani bir foto düzəldi, bir karikatura çəkib de burada Mesut Özilə Claudio Bravo necə asist etməyin yollarını göstərir. Evet. Yadındadırsa, Claudio Bravo'nun ötürməsindən sonra ilk qolu Aguero'ya qapısına göndərmişdi. Hətta offside düşməməyi öyrədir burada. Həqiqətən çox maraqlı. Çempionluq, bəli. Kordura gəldiyindən sonra ilk kvokla qaldırır. Bu isə Milanın durumudur. Gattuso gəldikdən sonra və Gattuso'dan əvvəl. Gattuso gələndə də 7-ci pillədəydi. Gattuso gəldi, qələbələri ard-arda sırayır. Əziyyət çəkir, amma komanda sanki olduğu yerdən qalxmaq istəmir. Bu da məncə ən böyük səbəb təbii ki, onun önündə olan komandaların qələbələri qazanmaqdır. Yana baxanda yaxşı olmasıdır, mən də razıyam bu fikirlər. Digər bir karikaturanın bunun çox maraqlı bir açıqlaması var. İran millisinin baş məclisi açıqlama vermişdi ki, bəs Messi, FIFA Messini araşdırmalıdır və onu cəza verməlidir. Çünki o bu dünyadan deyil və onun sübut olunmayıb. İran millisinə vurduğu qolu yada salmışdı son dəqiqələrdə. Bunu insan edə bilməz demişdi. Və Umar Humayun da öz fotosunda göstərir ki, yəni bölgə, ərazi 51, burada qeyd edilənə görə, yəni bildirilən fikirlərə görə burada yad planetlər saxlanılır və Messi də yad planetlidir. Ronaldo isə ona giriş icazə verilmir. Ona giriş icazə verilmir və əgər girsə belə artıq Will Smith-in Qara Paltarlı Adamlar filmində olduğu kimi əlindəki işıqla Ronaldo belə deyək də öz hafizəsindən siləcək. İndi davam edirik. Braziliya, David Luiz Braziliya olarkən və Almanya Braziliyanı 7-1 məğlub edir. Həmin oyunda Neymar zədələnir. Daha sonra PSG Real'ın oyun öncəsində yenə Neymar zədələnir. Vacib bir oyun var. Ben sanki Neymar vacib oyunlar vaxtı zədə sindromu yaşayır. Mən bir haşa açmaq istəyirəm. Neymarın bacısının ad gün ərəfəsində. Ayın 11-i səhifəmiz ad günüdür. 14-dür, mart ayının 14-dür və hər dəfə bacısının ad gün ərəfəsində o zədələnir. Maraqlıdır, bu da maraqlıdır həqiqətən də. Ya zədələnir ya da ki cəzalı duruma düşür. Biz bunu Barcelona'da görmüşük. Bu foto isə Galatasaray komandasının yeni açılmış muzeyindəndir. Sosial şəbəkələrdə bununla bağlı maraqlı belə bir şərhlər var. Bəli. Olanı var, olmayanı var. Belə bir şeylər paylaşmayın deyə çox maraqlı paylaşımlar var. Bu isə Arsene Wenger'dir. Son oyunda və Liga oyununda City-yə 3-0 məlubiyyətdən sonra Arsenal agensiyə bildirmiş ki, bu məlubiyyətin səbəbi xətlər yanında həmin onun mavi rəngdə idi. Xətlərin mavi rəngdə olmağıdır. Və Arsene Wenger də bunu çox belə ümumiyyətlə, bu karikaturanın maraqlı tarixçəsi var. Çempionatda yox, Liga kubokunda, tabii. Finalında məğlub olanda Arsenal futbol komandasının alakeşlərindən, azyaşlı alakeşlərindən biri ağlayır və ağladığı üçün də o ekrana çox düşmüşdü. Belə deyək də,
Bundan sonra artık biz görürük ki Emirates stadionunun qabağında məşhur Arsenal futbolçuların heykelleri var. Dersen Wenger yavaş yavaş o heykelleri qırıb özünün yarattığı o mühteşem əsərləri. Son oyunlarda Brighton'a məğlub oldu. Böyle sanki artık Arsene Wenger'in getmeye vaxtı, ama bildirir ki, mən hala getmeyeceğim. Bəli, son çabasını bildirmişdi ki, yaxşı oynayırıq, mənim getmeye fikrim yoxdur, qalmaq istəyirəm. Hətta 4-cü pildə yaradığımızda söz verir. Artık 4-cü pildəyə getmək istəyirəm, bəli, çox maraqlıdır. Bu isə Muhammed Salahdır. Liverpool ona çeşir, deməzdim buna. Muhammed Salah ona çeşir deyərdim, çünki döyməsini etdirir. Bəli. Həqiqətən maraqlı və qəribə bir karikatura verir şəkildir. Bu şəkildə maraqlı tarixçəsi var. Bu mövsüm Real Madrid komandası Katalon klublarının hər birinə məğlub oldu. Əvvəl Girona'ya məğlub oldu 2-0, daha sonra öz evində 3-0 Barcelona məğlub oldu. Ən sonda isə İspanyol səfərində İspanyola məğlub oldu 1-0. 1-0, 2-0, 3-0. Yalnızca Barcelona Camp Nou rəqibini məğlub etdi. Digər Real Madrid'in digər görüşləri səfərdə baş tutdu və məğlub oldular. Burada isə Guardiola gəlişindən sonra ilk kubokunu qazanır. Yalnız Carabao kubokunda kazanır, Liga kubokunda yalnız dışarıda kalır. Növbədə Premier Liga'da yəqin ki, bu artıq hazırdır. Çempionlar Ligası... Liga'nın FA Cup'da Pep Guardiola keçidi imkanı verməli, ancaq vəziyyəti yaxşı bu çox gözəl. Qeyd etdiyimiz kimi, Arsenal komandasının az yaşlarla keçi artıq o ağlayır və komandanın hazır ki, vəziyyəti həqiqətən ağlamalı vəziyyətlər. Bəli, çox sevdiyiz vəziyyətlərdir. Çünki 3 gündə Arsenal, Manchester'a eyni hesaba məğlubiyyət, Brighton'a məğlubiyyət. Və 2018-ci ildə səhv etmədən 2 qələbə qazanıb, 3 qələbə qazanıb. Haçana qədər davam edəcək bu? Görəcəyik. Bu isə, ümumiyyətlə, mən bir şey edeyim. PSG komandası Marseille oyunda 3-0 hesabla qələbə qazandı, hansı ki Neymar oyunda itirdi. Həmin oyundan da PSG komandasının, daha sonra Olimpik Marseille komandasının şəkilləri ayaq yolunda bu cür vəhşiliklərə yol veriblər. Heç yaxşı görüntülər deyil, bəli. Daha sonra Katuson gəlisindən sonra yenidən Milan'a Zerkardan karkatı çekip İtalya Kubok'un finalındadır. Seri A'da yavaş yavaş ilerleyir. Düzdür, 7 nifrələr qalır ama qələbələr sıraları məğlub olmur. Və daha sonra da Stadio Olimpico'da Roma'nın canavarını öldürdü. Ondan qabaq isə Lazio'nun qartalını. Mənə belə Inter'in oyundu. Tam edirik. Eto'dur. Əvvəlcə Antalya Spor komandasını da oynadı. Hazır isə Konya Spor komandasının şərəfini qoruyur. Türkiyədə maraqlı kariyerə keçirir və maraqlı bir foto. Sanki yaşı onun önəmi yoxdur. Bu oyun isə oyundur, Chelsea'nin oyunu, United'in oyunu. Hazarda bağlayırlar sanki və Chelsea'ya qarşı, Chelsea'nin artıq final qolu bağlanır. United bu oyunda müdafiənin hesabına qələbəsini qazanır. Zlatanın Amerika Birləşmiş Ştatlarında, yəni MLS-də oynayacağı gözlənilir və Umar Muayyində bunu çox maraqlı göstərir. Ümumiyyətlə, mən bir qədər əvvəl də qeyd etmişdim o digər verişlərimizdə. Egonun, özünə razılığın ən çox yaraşdığı futbolçudur. Zlatan çox yaraşan. Bu isə yenidən Arsene Wenger'dir. Sanki bu Aubameyang özün müxtəriyyən üçlüyü yenə Wenger kümək edə bilmir. Və yaxud da Wenger oradan yalana bilmir, belə deyək. Sanki ayaqlanır, daş bağlanır. Bəli, Conte'nin yaxşı bir açıqlaması var, bu səhər açıqlamanı veribdir. O bildirib ki, mən əgər Arsenal kimi Manchester'ə qarşı oynasaydım açıq futbol, onda elə 2 oyuna 6 top bıraxardım. Hə. Ancaq mən müdafiə futbol oynadım deyəndən hələ bu hesab qeydə alırdım. Amma mən də məğlubiyyətdir. Əksinə, mən deyərdim Arsenal'ı bəlkə də buna görə sevirlər ki, belə zəif cüzdə bilmir. Açıq oynayır. Milanla da oyun var qarşıda, görək hansısa oynayacaq. Bəl qədər əvvəl biz qeyd etmişdik, Real Madrid komandası Katalon klublarının həvəsində məlub oldu və dizlənirlər. Sanki belə, Gironanda liqa gəlməyə Barcelona işini rahatlaşdırır bir qədər. Bəl. Mənzərədir, futbola baxırlar, çox tez-tez, yəni belə deyək də, rast gəlinməyən bir fotolardan biridir. Daha sonra... Bəli, bu oyunla bağlı çox danışmaq olar, Las Palmas komandasının Barcelona komandası ilə görüşündə hakimin Lahoz'un verdiyi çobuz səhvləri yadda qaldı. Ümumiyyətlə, mən həmin oyunda Barcelona komandasının qolların qapısını verilən penaltinin nəyə görə verildiyini mən hər dəfə... Daha sonra açıqlama verildi ki, hakim oyuncuları bildirib ki, top dinlərinə dəyib, amma Eşotda bu görsənmirdi. Bu sıradan qabaq da hakim oyunu saxlamışdı. Hətta bu oyunda belə deyək, rəqib komandanın qapısı cəmin bir kənarda əllə oynayır, hakim oyunu saxlamır.
daha büyük kobud səhvdir. Bəli, amma Atletico-ya daha sonra qalib gəlir Barcelona, Messi'nin mükəmməl dəyərli zərbəsi ilə. Gəldi bir sıra hesab elə və 8 saat təqərrüt deyəndə. Məncə əldən buraxmaz daha bu xal fərqini. Napoli isə qaçmağa davam edir, ancaq Juventus qovalamaqda da qoca Signora az qalıbdır. Yəni, əgər növbəti oyunda da qələbə qazansa, bir oyun var ehtiyatda. Napoli, mən deyirəm, bu məğlubiyyət gözlənilməz oldu. Düzdür, amma sonra yüksək çıxış edir. Hesabı əslində birinci açmışlar. Bəli, amma öz meydanda 4-2 hesab məğlubiyyət həqiqətən Napoliya yaraşmadı və yaxud da gözlənilməz oldu deyə. Bir səfərdə olsaydı, bəli, Roma öz meydanda çox yaxşı, amma səfərdə. Yəqin Juventus qələbə qazansa artıq Çempionlarla inanmıram belə. Karikatur Əli Qasımdan bitirir rəhmətli futbol sevərlər. İndi isə gəlin gülməli videolar və oyunlarda olan maraqlı fraqmentlərə baxaq. Üzümüzdə təbəssüm yansın. Əyləncəli və səmərəli vaxt keçirmək istəyirsiniz? O zaman düşünməyin. La Liga Game Center sizin yolunuzu gözləyir. Yüksək səviyyədə xidmət və şərait. Müxtəlif maraqlı oyunlar yalnız bir ünvanda. La Liga Game Center. Ünvan Zahid Xəlilov 43C. Elmlər Akademiyası, Metro Stansiyası, Bakı Dövlət Universitetinin çıxışı. Mega City ilə üz-üzə. Telefon 055 710 32-32. Dünya futbol verilişinin bugünkü qalışı bu qədər. Dəvətimizi qalbi gəldiyinə görə Sport 24 az saytının redaktoru Mehman Slamenova təşəkkür edirik. Çox sağ olun qalbi, dəvətimiz qalbi gəldiyinizə görə. Sizlərə də minnətdaram. İzləyicilərimizə futboldan zövq almağı arzu edirəm. Növbəti verilişi görüşənə qədər. Sağ olun, salamat qalın.